Niye müəllim? Bəlkə mən Bax, sakitləşin. 61-i deyirdik. Uşaqlar, 61-də baxın mənə. Deyir ki, A, D, S bu tərəfi verib 20. Bura 20-dirsə, bura da 20-dir. Bunu ümumiyyətcə altını xətt kimi birləşdirin. Bu bir üçbucaq yaransın. Neçə saniyə bu xətti düzəldim. Bu bir üçbucaq yaransın. Burada üçbucaq varsa yuxarı 90 dərəcədə. Aşağı neçə qalmalıdır? 45-45 qalmalıdır. Nihat dayan. Bax, bura 20-dir, bura da 20-dir. Aşağı 45-45 olmalıdır. Bura neçə qalır? 45-dən 20 çıxanda 25 qalır. Bura 25 imiş demək. Burada 25-dir. Bərabər yanlıdır axı. 25-25. Səndən x istəyir. X neçə olacaq? Ümumi üçünün cəmi 180 olmalıdır. 25-dən 25-i 180 toplayanda olmalıdır. 50. 180-dən də 50 50-dən də çıxanda 180 çıxdı 120. 130. X də 120. 130. 130. 130. 60 ikinci sual. 60-dan sonrası biraz çətin gələn suallardır, çətin tipli suallardır. Buranı verib 70, buranı verib 100. Burada 90 dərəcəli bucaqdır. Görüntüləri niyə bağlamısınız hamınız? Görüntüləri açıq saxlayın. BDS-nin neçə dərəcə olduğunu tapın. BDS məndən buranı istəyir. Deyir, bura neçə dərəcəyə bərabərdir. Necə taparam? 90-dan 70-i çıxırsan, eləyir 20 qalır. Müəllim 90-dan 70 çıxıb 20-nin üstünə qoyarıq. Sinələ gəlsən 100, bax bu 100 dərəcəli bucağa gəlsən 120. İndi 20. 180-dən 120 çıxanda neçə qalır bu tərəfə? 60. 90-dan bax, 90-dan 70-i çıxanda bura qalıb 20. Buranı tapmısan 20. 100 ilə 120-ni toplayırsan, 100 ilə 20, 60-dan 120. 20-ni toplayaraq cavab 80 gəlir. Deməli. 100'den 120 cəmi 220. Yox, elə yox, elə yox. Mən 20 ilə 60-ı toplayarıq, cavab 80 gəlir. Yəni, kim səsidir? Mənim səsim bütün exo verir, qaytarır özümə. Tutamıram, amma kimsə səsində internetdə problem var. 90-dan 20, 70 çıxırsan 20, bu 100-lə də 20 toplayırsan 120. Cavab olur E variantı. 120. Mhm. İndi hər səs normala döndü. Yaxın özümə qaydırdı. Bu tərəfdə. Bax, 20 dərəcə, 80 dərəcə, 40 dərəcə verib. Buranı da sənə verib 16. BD-də 20-dir aşağı tərəf. BC parçasının uzunluğunu istəyir. Buradan bura qədər olan məsafəni istəyir. Bura 16-dırsa, burada 16-dır. Bəli. Deməli, nəyə bərabərdir? 16. Mən ora 20 ilə 16-nın cəminə. 36. Mən burada cavab olacaq D variantı. Bəli, mənə. 64 deyin görüm. Üçbucağın iki bucağı 60-dan 68-dir. Bu bucaqların təpəsindən çəkən hündürlüklər arasında kiçik bucağı tapın. 64 müəllim olacaq Y variantı. Ümumi bax, iki bucağın cəmi verilib. İki dənə bucağı topla. 60-dan 68 neçə eləyəcək toplayanda? 128. 128. Üçüncü bucağı 128. tapmaq üçün neyniyərsən? 80'den çıxacaq. Ay, sağ ol. 180-dən çıxarsan 128-i üçüncü bucağı tapmaq üçün. O deyir O da 52. eləyəcək 52 düzdür. 52 müəllim. 65-də fikir olan desin. Çıqırışmayın yalandan. Fikir olan desin. Baxın buna. Baxın. A, B, C, B, B, üç bucaqlı A, B, A, C, B. Sakit B-də oxuyun. dönən. Səsləri bağlayın, ürəyinizdə oxuyun. Görüntülər açıq, səslər bağlı qalsın. Bax, bu bucaq x dərəcəli bucaqdır. Buranı tapanmırsan. Eyni bərabər hissəyə bölüb. Müəllim, mənim Burada fikrim C x-dir. variantı. Bax, bura x-dirsə, burada x-dir. Çünki iki bərabər hissəyə ayırıb. Amma bucağın nə olduğunu bilmirsən. Bu bucaq buradan 2 dəfə böyük olur həmişə. Qarşılıq 2 dəfə böyükdür. Bura 2x-dir. 180-dən də 120-ni çıxarsan, buranı da taparsan 60. Sən bu x-i tapmaq üçün, bax, birinci gəl, bax, bu üç bucağın içərisində gördüklərini topla 180-ə bərabər elə. X, 2x, 60. Toplayanda eləyir 3x. Üstə gəlinsin 60. Bərabərdir nəyə? 180-ə bərabərdir. 3x bərabər 60 digər tərəfə çıxır. 120. X-ə bərabər 120 3-ə böləcəm 40. X-i tapacam 40. Mənə deyir ki, bax gör haranı istəyir. X-i tapmısan 40. Sənə SA B-ni istəyir. SA B-ni istəyir. Bax bu yuxarı tərəfi istəyir. 40-ı aparıb yerinə yazsan. 2'ye koyar, vurarım. Vurmağa ehtiyac yoxdur. 40-ı aparıb yerinə yazsan. 120 ilə 40 toplayanda necə verir? 160. 60'dan Yox, 60 eləməyim. Bir dəqiqə sakin. 80-dən 160 çıxarıq 20. 120 ilə 40-ı toplayırsan, bəli. 180-dən də 160-a çıxanda qalır 20.
Yuxarı tərəf 20-dir. Çünki daxili bucaqların cəmi 180-ə bərabərdir. Qışqırışmayın, qışqırışandan sonra videoya baxanda da başa düşənməyəsiniz. 66. Bu yaxşı dediyim tərəf münasibətlərdir. Necə ola bilər? Bax, qiymətlər aralığı deyil. Mən 4 ilə 3 AC toplayırıq. tərəfi 2 dənə AC. Bax, bu AC həm bu tərəfə aiddir bu üç bucağa, həm bu üç bucaq. Ona görə 2 dənə AC eləyərsən. Bir dəfə bu üç bucağa görə baxarsan, bir dəfə bu. Gəl bir dəfə buradakı üç bucağa. Sol üç bucağa görə danışıb. Rəqəmlərim nədir? 7 ilə 4. 7-dən 4 çıxanda 3. Kiçikdir. 7 ilə 4-ü toplayanda 11. Sonra digər üç bucağa baxıram. 9-dan 3-ü çıxanda 6. 9-dan 3-ü toplayıram 12. İndi deyir ki, 3-dən böyük 11-dən kiçik, 6-dan böyük 12-dən kiçik. Hansı ola bilər? Müəllim 8. Rəqəmləri uşaqlar belə olanda AC-ni saxla bir dənə. Sağda və solda böyük olanı götür. 3-dən 6-dan hansı böyükdür? 6. 6. 6. 11-dən 12-dən hansı böyükdür? 12. 12. 12. Məsələn, burada 11 olub, 12 olsaydı ki, 12-ni götürəcəydin. 6-dan böyük 12-dən kiçik. Hansı ədədlər var? 7, 8, 8, 9, 10, 11, 12. qiymətlərin 11. sayını tap. Neçədə nədir? Məndən 8. 5. Bir 5 dəqiqə, dənə. burada nəyi tapalım? 5. Qiymətlərin 7 ise sayını tap. Bir dəqiqə, neysə səhv yazmışam. Bir dəqiqə dayan. 9, 3, 12, ikisi bərabərdir. 12, 11. Verən əsasən azı tərəfinə. 12-ni tapamam axı. Burada mənə limit verib 11. Yox, bircə saniyə, üzr istəyirəm. Buranı səhv eləmişəm. Böyüyü götürə bilərsən. Kiçikdən böyüyü götürsən, o birisindən kiçik olanı götürürsən. Burada bizə limiti verib 11. 11-i keçənmərik. Bircə saniyə. Bura Orada kiçikdir 11. 7-8. Bura kiçikdir 12. Burada 12-ni götürə bilmərik uşaqlar. Burada limitimiz 11 olmalıdır. Hər ikisindən böyük olanı yox. Aşağı tərəfdə sol Müəllim tərəfdə böyüyü, sağ 4 tərəfdə olacaq. 4. Ay sağ ol. 11-i götürmürəm. 7, 8, 9, 10. Cavab olur 4. 4. 11-i limit qoyub. 11-i gözdən qaçırdım. Tamam. Eyni qaydada bu birisini yazaq. Bircə saniyə. 7 ilə 4-ü çıxacam. 3. Kiçikdir. AC. 7 ilə 4-ü toplayacam. 11. 8-dən 6-ı çıxacam. 2. Kiçikdir. AC. Müəllim ye variantı. Kiçikdir 14. İndi hansı aralığı götürürəm uşaqlar? Mən cavab Y 2'den variantı. büyük 14'ten küçük. 2-dən yox. Bu tərəfdə. Sol tərəfdə. Ona görə İkiden böyük, diqqətlə 14'ten qulaq küçük. asın. Büyük 17'den Səsləri İkiden büyük, bağlayın. 14'ten Səsləri küçük. bağlayın. İkisinden Səsləri bağlayın. 4, 5, 6, 7 Bu var. tərəfdə, sol tərəfdə 2 ilə 3 verib kiçik rəqəmlər. Onlardan böyük olanı götürürəm. Böyük olan 3-dür. 11-dən 14-ün də böyükdə hər zaman limit olmalıdır. Ona görə azı götürürəm 11-i. 3-dən 11-ə qədər. 3-dən böyük, 11-dən kiçik. 4, 5, 5. 6, 7, 8, 9, 10. Bunların cəmini tap deyir sənə. Deyir cəmlə. Bunları da toplayanda 49 edir. 9. 15. 68. X-i tap. Bərabər yanında bucaqdır. 180-dən 110 çıxarsan, buranı taparsan 70. Bura 70 isə bu tərəfdə 70-dir. 70 ilə 70 toplayarsan 100. Müəllim 40. Səndən də 100 Yuxarı qır. taparsan. O üçüncülər 20, 20, 40 orta. 20 X-i 20 hardan tapırsan? 20 20 deyil. 180-dən 110 çıxırsan, buralar 70-dir. Burada 70-dir, burada 70-dir. 70 ilə 70-i toplayırsan 140. 180-dən də 140-ı çıxıb yuxarı tərəfi tapırıq. O da eləyir 40. Məsələn, o ikisi toplam 40 edir amma 40-ın yanları, 40 yazdığımızın yanları 20-20 bölünür. Onu demək istədim. Buranı deyirsən, Rəvan. Deyirəm, 40-ı yazmısınız ha. Hə, 40 X-in buraya. altı. Baxın, orada yanlarda xətt var, oralar 20-20 bölünür. Elə demək istədim. Bunlar tərəfdir. Hə, tərəf şeylərinə getsən, müqayisələrinə getsən taparsan. Amma sırf bucaqla gedirdik deyə o heç o 20-nin demədim mən. Bura yəni ümumi bucaqla gedəndə tərəf əlaqəsi olmur. Bu tərəf. Bu da qəşəng bir sualdır, maraqlı bir sualdır. Özü asan sualdır. İstədiydi ya, pis yanından çıxdı. Mən burada 69. 180-dən 130-a çıxıram. Ay sağ ol. 80-lə. Sağ ol. 50-ni toplayıram. Kimdir bunu yəni? Tünzalədir. Bəli. Tünzalə 80-lə 50 toplayırsan 130. Ay sağ ol. 180-dən də 130 180-dən çıxarsan 130. 50. 50. Ay sağ ol Tünzalə.
70-ci sual. Tərəf şeyləri, bərabərlikləri. 3 bölünsün 6 bərabərdir. X bölünsün 4-ə. Buranı bölürsən bura, buranı da bölürsən bura, bərabər edirsən. Çarpazdan vur. X nəyə bərabərdir? Bax. Buradan vursan. 6x 6x bərabərdir. 4 dəfə üçün neçə edir? 12. 12. X də bərabərdir. 12-ni 6-ya bölünər neçə edir? 2. 2. X-in əldə ediləcəyi ən böyük tam qiyməti istəyir səndən. 2 saniyə. Buradan şərti tam tutum. X-i 2 tapandan sonra Mənim X-in mənim əldə Y ediləcəyi ən böyük tam variantı qiyməti. Ya bir dəqiqə deyəm. 2'den büyük 12'den küçük olmur. En büyük alabileceği kıymet A değil. Bircə saniyə deyəm. Mən Mənim beynimi böyük tamam qiymət dayanıb 11 yazdım. olmur. Bircə saniyə. Buranı 2 tapdıq. X-in qiyməti 2-dir. Qoy ora gəlib götürəcəm indi. Mən 12 ilə də 2-ni toplayıb 14 alarıq. Aha, Ala bir bilərik. saniyə. Gəldim. Bura 3, 6, 4, buranda 2 tapmışıq. Tünzalə nə dedin sən? Ben 2'den büyük 12'den küçükse 11 değil. 12-dən kiçik məhdudiyyətin verə bilmirsən. Doğru, problem odur. 12-ni hardan tapırsan? Değil alabileceği en büyük kıymeti siz tapdınız değil. Yox, En 2-ni büyük tapdım. kıymeti X-in qiyməti məsələn təxmin tapıb deyirik ki, 2. Bu bərabərliyə uyğun olaraq 2-ni taparam. 12 məhdudiyyətini verə bilmirsən, axı problem odur. Cavab 11 olur, 11 olmalı. Problem yoxdur. Prosta şərti sənə tam verməyib. 12 məhdudiyyətin biz burada 6x bərabərdir 12 tapmışıq. Başqa bir 12 görürsən burada. yok. Orada Mən problem 6 yoxdur. ilə 4-ü toplayıb üstünə 3-ü gəlib 13 ala bilərəm. Yox, elə bir şey yoxdur. Bu da sən də hər gördükləri toplayıb çıxma deyən görək bir. X-in qiymətini 2 tapsan o heç. Amma ala biləcəyi ən böyük tam qiymət isə 12-ni sən burada 6x bərabərdir 12 kimi tapmısan. Bu 12-ni limit kimi götürüb deyə bilərsən ki, hə, 12-dən o tərəfə keçməz 11. 11-i taparsan. Amma ümumi şərtin tənliyində boşluq var. Yəni 6x-in qiymətini 12 tapmısan sən. 12 məhdudlaşdıracağın bir rəqəm deyil. 11 götürərsən bu 12-ni limit alaraq, hə, cavab da düz çıxar. Amma dediyim kimi şərtin tənliyində boşluq var ki, 6x-in qiymətini 12 tapmısan. 12 sənin məhdudlaşdıra biləcəyin bir rəqəm deyil orada. Bunun şərtinə baxaram, səhvliyi tam tutaram. Bunu aid bir dəfə video düzəldib atarım sizə. Şərti tam vermiblər orada, şərti boş veriblər. 71-ci suala tez baxaq, linkin vaxtı qurtarmamış. AD bərabərdir DC-yə. AD hanım? Bura. Bərabərdir DC-yə, bura. Yəni bu tərəfə bərabərdir. Aha. X-i tap. X hanı? Buradır. AD-də tənböləndir. Yəni bunu 2 bərabər hissəyə bölür. Hə, vəsiyo. Bucağı 2 bərabər bucağa bölür. Bu alfa bucağı digər alfa bucağına bərabərdir. Ya da bu da bərabərdir X-ə. Yəni burada X-dir. Burada X-dir. 2 bərabər hissəyə ayırır. X nəyə bərabərdir? Bucağı tənböl. 2x. AD tənbölən çəkilibsə, bax, 90, tənbölən çəkilibsə, 180-i 2 yerə bölün. 90 da 90. Düzdürmü? Mənim Burada neçə dənə X cavab var? 2x 90 yuxarıdadır, X də buradadır. cavab müəllim Mən- alada 80. Bax, məntiqlə fikirləşin uşaqlar, bax. Bura neçə dərəcəli bucaqdır? 90 dərəcəli bucaqdır. Deməli, geriyə qalan bu bucaqla bu bucağın cəmi nə bərabər olacaq? 90-a. 90-la 90 toplayım, 180 eləsin. Burada nə var? 2x. Üstə gəlsin, burada da bir dənə x var. Bərabər olacaq 90-a. 3x bərabərdir 90. X nəyə bərabərdir? 90. 45. 90 mən. 90 3-ə böləcəm 30. Cavab müəllim C variantı. Sayı da variant tapandan sonra ürəklərin variantı qışqırır, sonra yoxa çıxır. 72. ABS düzbucaqlı üçbucaqdır. AF tənböləndir. Hanı AF? Bu tənböləndir. SY. Mən bu tərəf 80-dirsə, bu tərəfdə 80 olacaq da. Burada bura bərabərdir. FS'yə bərabərdir. Bu 80 dərəcədir. AFY bərabərdir. X-i tap. Buranı tap. Mən B E? C 80-dirsə, B də 80 olacaq da. Müəllim cavab Y variantı. O formada B gedir. 90 olacaq. Ora Mənim B 80-dirsə, ora 80-dirsə, burada 80 deyə biləcəyim bir qayda deyil bu, yox. B 90 olacaq müəllim.
A Ye 10'dur. müəllim, ye müəllim, Yox, yox. cavab ye. Tamamilə Ye səhv müəllim. deyirsiniz. Yox, tamamilə səhv deyirsiniz. Ona görə bir dənə normal sualı fikirləşin, ondan sonra. Hər ağlınıza gələn atmayın indi bu dəqiqə o deyil. Yox. Diqqətlə baxmalı olduğunuz bir sualdır. Verilən iki rəqəmlə oynamırsınız. Mən B ilə C-yi toplamırıq orada. Müəllim, A. Bax, hansı qaydadan istifadə edirsən? Gəlin sizə deyim. bölərik. Sakitcə qulaq asın. Yox, heç nəyi bölmürsən. Bura 90 dərəcəli bucaqdır. Bura 90-dır. Bura 90-dırsa, burada 80-dir. 90 ilə 80-i toplayanda 170 edir. Yuxarı qalır 10. Ümumi 3'ü 180 olmalıdır axı. Onu da tən bölübsə, burada düşüb 5. Burada düşüb 5. 5, 5 yazdım. İndi bura neçə qalar uşaqlar? Bax, bu bucağın özü də 180 olmalı deyil. Müəllim, səsiz Burada 40-50. hamıya 40-40 gəlir. Yox. Xeyr, Bax, müəllim. bu 5-dir, bu 90-dır. Toplayanda 95. 180-dən 95 çıxaram buranı tapmaq üçün. Eləyər 85. Deməli, bu bucağım 85 imiş. İndi gəl buranı tapaq. Görək bura nəyə bərabərdir? Bax, buranı 5 verib, buranı 80 verib. Toplayanda neçə eləyir? 85. Bura nəyə bərabərdir? 75. Yox, o qaydada gedən məzənat. Bax, burada bir dənə də bu xətt var. Bax, bu xətti nəzərə almalısan. İndi mən səsiz varsa- 40-50. Sahil, o sənin internetindəndir. Üzə. Bax, heç kimə yox, bir dənə sənə elə gəlir. İstəyirsən çıx təzədən gir, düzələr bəlkə. Burada bu xətt verilibsə, üzə, bu sənin üçün problemdir. Buranı 80 verib. 180-dən 80 çıxanda necə qalır? 100. 100-ü 2 hissəyə böləsən. Yarısı bura düşəcək, yarısı bura. 50 ilə. 50 düşəcək. bir Müəllim, dənə cavab bura. C variantı. İndi bax, indi dayanın, qışqırışmayın. Bura 85-dir, bura 50-dir. Ümumi 180 olmalıdır. 85 üstə gəlinsin x, üstə gəlinsin 50. Bərabər olmalıdır açıq bucaqdır 180-ə. X bərabərdir. 85 ilə 50-ni toplayanda neçə eləyir? 135 çıxacaq. Alınacaq da 135 müəllim. 135. Bax, budur. 180 çıxılsın 135-də. Qarşıda da bir dənə 180-i var. 180 çıxılsın. 55 müəllim. 45. Nə qədər qışqırırsınız? O da bərabərdir 45. Cavab olur. B variantı. D. Diqqətlə qulaq asın. 73-ü tez izahlayın. 5-6 dənə sual qalıb. Tez yekunlaşdıraq. Bura 60 dərəcəli bucaq verib. Buralar bir-birinə bərabərdir. Bax, qoşu xəttlərlə verib ki, xəttlərdə hissələr bir-birinə bərabərdir. Uşaqlar, bu bucaq nəyə bərabər olacaq? 180 çıxılsın x-ə. Buranı x verib. Bax, bura x-dirsə, bura da x-dir. Bərabər yanlı tərəfindən istifadə edərək. Bura nəyə bərabər olacaq? 180 çıxılsın 2 dənə x-in cəmi, yəni 2x. Bunu tapdıq 2x. Bu tərəfdə eyni qaydada bərabər yanlı olduğu üçün burada 180 çıxılsın 2x-dir. Yuxarı tərəf nəyə bərabərdir? X burada da 60 burada. X üstə gəlinsin 60-a. Bunların hamısını toplayıb 180-ə bərabər edəsiniz. 180 çıxılsın 2x, 180 çıxılsın 2x, burada da x üstə gəl 60. Hamısını toplayıb 180-ə bərabər edəsən. Axırda eləyəcək 3x bərabərdir 240, x də bərabərdir 240-ı 3-ə böləsən. O da eləyəcək 80. Cavab da olacaq C variantı. Yəni deyirəm, hamısını toplayıb bərabər edəsən. Eyni qaydada buranı da eləmək olar. Bax, bura 80-dirsə, bura da 80-dir. Buranın 80 olduğunu bilirik. Bərabər yanlı qaydasından istifadə edərək. 80, 80, 160. Bura neçə qalıb? 20. 180-dən 160 çıxarım, 20-ni qalıb. Bura 20-dirsə, bərabər yanlı qaydasından istifadə edib, buranı da 20 tapıram. Açıq bucaqdır. 180 olmalıdır. 80 burada veribsə, 100 də bura qalıb. 100 ilə 20-ni toplayıram, 120. X-i tapmaq üçün Ay, sağ ol. 180-dən 120 çıxaram, 60. 4 dənə 5 dənə sual var. Onlara da baxaq. 75-ci sualda. 50-dir, 5x-dir, 8x-dir verib bizə. 5x-dən 8x-i toplayarsan, eləyər 13x. Bərabərdir. Sarıq 50-ni 130, 130-u da 13-ə. Yox, elə bir şey deyil o. Bax, 8x-dən 5x-i toplayırsan, eləyir 13x. Topladın, yazdın bir qıraqda. Digər bucaqları tapmaq üçün nə edirsən? Bax, buradakı bucaqları tapmalısan. 180-dən çıxarsan 50, qalar neçə? 130. Amma 130-u bitmirsən, çünki məhsul olan 2 dənə bucaq var. 130-u 2-yə bölərsən. 130-u 2-yə bölündə neçə edir? 65. Bax, 8x-dən 5x-in cəmi 13x idi. Bunu bərabər edəsən 65-ə. X bərabərdir. 65-i 13-ə bölündə neçə eləyəcək? 5.
Səndən də x istəyir. Cavab olacaq 5. 76. Əslində qayda bilinsə çox asandır. Qaydanın videosunu ona görə bir gün qabaqdan atmışdım ki, bəlkə oxuyasınız, insafa gələsiniz. Və niyə videonu atmışdım sizə? Qaydan atmışdım ki, xanımlar və cənablar, xahiş edirəm, öyrənin. Nə olar öyrənin, özümü öldürürəm. Elimi öğrenmiştim. Okumuştum da. Mən kitabdan oxumuşdum müəllim. Mən Mən videoda geri ancaq bir cavabları videoya verdim. baxsanız uşaqlar görərsiniz ki, hər qaydaya aid bir dənə nümunə misal verirəm ki, qaydanı oxumaq ayrı, misalda görəndə burada hansı qaydanı tətbiq eləyəcəm, onu başa düşmək ayrı məsələ. Ona görə izah videosunu atıram ki, heç olmasa bilin ki, hansı bax, hansı qayda hansı məqamda işlədilir. Hansında istifadə edilir. Gəlin buna baxaq. SK-nı verib sənə 3.5, bura 3.5-dir. 2 bərabər hissəyə ayırıbsa, bura da 3.5-dir. Yan tərəfdə 3.5-dir. Ayın 2-dir, bura 2-dir. Deməli 2 bərabər hissəyə ayırıb, bura da 2-dir. Bura 3-dür, bura da 3-dür. Sən ümumi perimetr istəyir. Burada nə görürsünüzsə toplayasan. 3.5, 3.5, 7. 7-nin üstünə 3 gələcəm 10, 13, 15, 17. Hamısını toplayanda eləyəcək 17. Burada bilməlisən ki, tənbölən qaydasına əsasən bu medianı da bucaqdan çıxan tənböləni qarşına 2 bərabər hissəyə bərabər edir. Yəni bura 3-dür, bura da 3-dür. Bura 2-dirsə, bura da 2-dir. Bunu qaydadan bilsən, bunun kənarlarını toplamaq 10 saniyəlik bir şeydir. 77-ci sualda. Bayaq ki, qaydadan istifadə Benim dersi kurtarmağına çok kalıp az kalıp. 3-4 dəqiqə qalıb. 9 bölünsün x. Bax, uzun tərəfi yazıram. 9 bölünsün x. Bu bir üçbucağa nəzərən. Bərabərdir. Buranın uzun tərəfi nədir? 24. 24 bölünsün 8-ə. 24-ü 8-ə böləndə neçə eləyir? 2 defa. 3. Yəni 9 bölünsün x 3-ə bərabərdir. 9-u nəyə bölsəm 3 eləyər? Qışqırışmayın. Burada da eyni qaydada 16 bölünsün 8 bərabərdir. Məndən hansını istəyir? AB tərəfini, ümumini istəyir. Gəl birinci buranı tapım. 16 bölünsün 8, yəni 2 bərabərdir. 12 bölünsün x. Benim burada cevap olacak Sahildeyim. C variantı. Sahil deyən qışqırma. B variantı. 16 bölünsün 8 bərabərdir. 2-ni yazdım. 12 bölünsün x. 12-ni nəyə bölsəm? Ben düz tapıqam ben bırağı. 12-ni nəyə bölsəm 2 eləyər? 6-ya. 6-nı tapdım. X 6-dır. Mənə deyir AB-ni tap. 6 burada, 8 burada. Toplayanda neçə eləyir? 14. A variantı. 79. 2 dənə sual qaldı. Səbirli olun. Bunu da izah edək, yekunlaşdıraq. Yaxşı ben. 79. Mən niyə qurtardım? 79 baxın. Nədir? Niyə qurtardım? Müəllim bu Bala, özə bu gün mənim icazəli günüm idi. İcazə almışdım ki, bayır bu gün dincəlim, özümə gəlim. 3 saatda sizə dərs verim, deyir hələ qurtarmasın. Bax, ümumi ABC üçbucağı verilib. Sənə bu hissənin cəmini tapmayacaq. Ümumi görsən ki, bərabər hissələrə ayırıb. Neçədən üçbucaq ayırıb? 1, 2, 5, 6 dənə. 6 dənə üçbucaq ayırıb. Deməli, hər üçbucağın perimetri nədir? 6-dır. Hamısı 6-dır. Sənə də 3 dənə 6-nı toplamağını istəyir. 6, 6, 6. 8. Cavab variantı. 80 sualı tez baxaq, qutarsın. X-i tap deyir. Yenə bir yaxşı qaydada istifadə edəcəm. Birinci bu tərəfi tapacağam. Hipotenuslu. Katetlərin kvadratları cəmi ilə buranı taparam. 6-nın kvadratı 36, üstünə 8-in kvadratı 64. 100 eləyir. Nəyin kvadratı mənə 100 verər? 10-un. Hipotenusu taparam. 10 tapandan sonra bu tərəfi tapmaq asandır. X nəyə bərabərdir? Bura 10 kökdə 3-dürsə, bura nəyinə bərabər idi? 60 dərəcəli bucaqdan gedirdi söhbət. 60-ın qarşısındakı tərəf katetin kökdə 3-ünə bərabərdirsə, bu tərəf nəyə bərabər olacaq? 2 qatına. 10-u 2-yə vuracam, 20. Cavab olacaq B variant. Bir yaxı izah elədiyim qaydadaydı. Yaman görüm. Qurtardım müəllim.